Ukrayna-Rusiya arasında başlanan müharibə zamanı Rus ordusunun aeroportları vurması nəticəsində Ukraynaya təyyarə uçuşları dayandırılıb və nəticədə orada olan azərbaycanlıların hava yolu ilə təxliyəsi mümkün olmayıb. Bu görüntülərdəki azərbaycanlı tələbə Kiyevdə yataqxanada qalır və hazırda çətin durumda olduğunu, qida ehtiyatlarının tükəndiyini bildirir. Salam, mən Səfərov Orxan Rövşanoğlu, Kiyev şəhərinin Svetoşin rayonunun Nikola Şikova 8 ay küçəsində olan yataqxanada hazırda biz. Biz 4 gün bundan qabaq səfiriyə getdik. Səfiri bizə dedi ki, gedin gözləyin, evakuasiya olmayacaqsınız. Biz də bura gəlmişik, ən təhlükəsiz yer olaraq. Burada da hamı çıxıb gedib bu gün. Bir biz qalmışıq, bizə gelməyə yerimiz yoxdur. Çünki bütün çıxışlar bağlıdır. Xahiş edirəm. Bizdən əlavə neçə azərbaycanlı gənc qalıb Kiyevin parkovkalarında, metroların içində. Mən bildiyim qədərilə bizim 4 dostumuz hal-hazırda sol sahildə bir parkovkadadırlar. Onların 2 çörəyi, 2 suyu qalıb, bizim isə 1 çörəyimiz, 1 suyumuz qalıb. Biz 3 nəfərik burada. 2 məndən əlavə bir azərbaycanlı oğlan və bir türkmən qız qalıb. Biz üçümüzük. Yəni, ərzağımız vaxt şey yoxdur, tükənir bu ki, sabaha kimi, yəni bir-iki günücü dözməyəcək qədər ərzağımız var. Sabah qutarır komendasiyadır, bilmirik uzadacaqlar, uzatmayacaqlar, o da hələ sual altındadır. Bu gün bizə deyilən məlumata görə mərkəzi vağzalı partladıblar, biz bilmirik nə dərəcə doğrudur, düzgündür. Yəni, vəziyyətimiz pisdir. Soyuq padvalda yatıb dururuq. Xahiş edirik, dövlət bizə kömək eləsin. Bizi buradan çıxartsınlar. Biz buradan bu şəhərdən çıxaq. Bizi şəhərdən çıxartsınlar. Çünki bizim vəziyyətimiz daha da pisləşir. Bombalar bizim yanımızda partlayır. Dünən gecə bizim yanımızı vurublar. Yəni onun üçün deyirəm, burada ki təhlükəsizliyi itirib bu şey. Yəni padvalda, padvalda su var, kriza var. Yəni biz Neyse gün orada kalır, 4 gündür ki biz buradayıq. Yani alınmır. Ərzağımızı qutarıb. Küçədə də ki, xaosdur. Xəbərlərdən, yani gördüyünüzdən, yani 5 qat, 10 qat artıq təhlükə var. Çünki çıxanı vururlar. Mağazada çörək yoxdur. Olan qalan sizin kesiydi, nə bilim şokoladlar idi, onlar da yoxdur. Çünki Rus əsgərləri nə varsa talan edib aparıblar. Yani bizi buradan çıxardın, xahiş edirəm. Bizdən əlavə edirsə, bir Azərbaycan ailə də qalıb. Olan adından da səslənirəm. Bizi buradan yani çıxarsın dövlət. Nömrəmi indi deyəcəm, yazacam ora. Hamı, yani kimlə gücü çatırsa, paylaşsın səhifələrində. Bəlkə də böyük səhifələr xəbər tutar, bizə köməkli dəyər dövlətin bizi çıxartmağa kömək eləyərlər. Çox sağ olun.